Salam, bizim Planet verilişinə baxırsınız. Bugünkü verilişimizdə həftənin ən mühüm hadisələri ətrafında qonaqlarımızla birgə müzakirə edəcəyik və bugünkü müzakirəmizdə millət vəkilləri iştirak edir. Rasim Musabəyov və Elman Nəsirov. Xoş gəlmisiniz studiyamıza. Məlum olduğu kimi həftənin ən mühüm hadisələri içərisində Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin ABŞ-ın bir sıra nüfuzlu din xadimləri ilə görüşü və həmin görüşdə Azərbaycanın multikultural və eyni zamanda dəyərləri, eləcə də bir çox Azərbaycanın bu müddət ərzində həyata keçirdiyi humanitar sahədə tədbirlər, Bakı prosesi və digər vacib məsələlər ətrafında müzakirə olunub və Johnny Moore, eləcə də Abraham Kuperin bu, deməli, eyni zamanda görüş barəsində və Azərbaycanın bu dəyərləri ilə bağlı kütləvi informasiya vasitələri və Azərbaycan televiziyasına da geniş müsahibə verib. Mən istərdim ki, bütövlükdə bu görüşün əhəmiyyəti, ümumiyyətlə, ölkəmizdə bildik ki, son devirlərdə kifayət qədər çoxlu sayda humanitar forumlar, eyni zamanda cənab prezidentin ayrı-ayrı ölkələrin din xadimləri ilə görüşləri və bu sahədə görülən Azərbaycanın multikultural dəyərlərinin dünyada təbliği istiqamətində çox vacib, böyük işlər görülür. Bu məsələlərə sizin ilkin olaraq münasibətiniz çox maraqlı olardı. Buyurun. Azərbaycanda mütəmadi din xadimləri Azərbaycana gəlirlər, cənab prezident onları qəbul edir və Azərbaycanda aparılan bu istiqamətdə işlərlə bağlı müəyyən fikir mübadiləsi gedir. Çox, mənə elə gəlir ki, ikinci müsəlman ölkəsi tapmaq mümkün deyil ki, müstəqillik dövründə burada katolik kilsə tikilsin, sinagoga tikilsin. Bunlar hamısı Azərbaycanda baş verib və bütün dinlərin nümayəndələri Azərbaycanda sərbəst şəkildə yaşayırlar, öz ibadətlərini eləyirlər. Və bu baxımdan mənə gəlir ki, cənab prezidentin bu cümlədən nüfuzlu Amerikanın din xadimlərinin görüşü də vacibdir. Ona görə ki, Amerikada din xadimlərinin kifayət qədər o cümlədə siyasi proseslara, ictimai rəyə təsirləri var və bu insanların gəlib Azərbaycanı öz gözləri ilə görməsi Azərbaycana qarşı yönəlmiş təbliğatın qarşısını almaq üçün düşünürəm ki, vacib bir amildir. Tam haqlısınız Rasim müəllim və sözsüz ki, Elman müəllim, Azərbaycan dinlər arası, mədəniyyətlər arası, sivilizasiyalar arası dialoqun məkanıdır və son illərdə bu istiqamətdə qərblə şərq arasında çox, demək, böyük bir köprü rolunu oynayan Azərbaycan həqiqətən də çox vacib, demək, məsələlərlə bağlı bu istiqamətdə, demək, öz imzasını atdı və sözsüz ki, elə biz götürsək 2008-ci ildə prezident İlham Əliyevin təşəbbüsü ilə Bakı prosesinin özünün yaranması və artıq bunun 10 illiyinin qeyd olunması, bütün bunlar əlbəttə ki, çox tarixi və vacib məqamlardır. Mən istərdim bu məqamlara öz münasibətinizi bildirəsiniz. Buyurun. Bəli, heç şübhəsiz ki, Amerika Birləşmiş Ştatlarının nüfuzlu din xadimlərinin Azərbaycana səfəri və dövlətimizin başçısı Can İlham Əliyevlə apardığı danışıqlar bir daha bütün dünyaya göstərir ki, Azərbaycanda müxtəlif dinlərin, mədəniyyətlərin, etnosların daşıyıcıları bir ailə kimi yaşayırlar. Yəni, mehriban bir ailə kimi yaşayırlar. Və sözün həqiqi mənasında bunu Amerikadan gələn o din xadimləri də təsdiqlədilər və öz müsahibələrini qeyd etdilər ki, Azərbaycan dünyada multikulturalizmin çox mühüm məkanlarından birinə çevirir. Və həqiqətən də biz dünyaya göstərdik ki, biz təkcə neft ixraz edən ölkə deyilik. Biz təkcə böyük qaz ixraz etməyə hazırlaşan ölkə deyilik. Biz eyni zamanda çox dünyaya çox mühüm bir yaşayış mədəniyyəti, bir yaşayış qaydaları, multikulturalizm dəyərlərini ixraz edirik. Bu da çox mühüm, çox önəmli məsələdir. Bu bizim dövlət siyasətimizdir. Və təsadüfi deyildir ki, Cənab İlham Əliyev hətta ili multikulturalizmi elan etdi. Və bu məntiqdən çıxış edərək biz bütün dünyaya nümayiş etdirdik ki, əslində o Huntingtonun o məşhur sivilizasiyaların toqquşması nəzəriyyəsinin elə bir əsası yoxdur. Yəni kimlər ki bunu təkzib etmək istəyir, sübut etmək istəyir ki, heç bir halda sivilizasiyaların toqquşmasından söhbət gedə bilməz, bunun üçün Azərbaycana gəlsin, Azərbaycanı öz gözü ilə görsün və görsün ki, müxtəlif mədəniyyətlərin və dinlərin daşıyıcıları necə bir yerdədir və bir-birindən necə dəstəkləyir və bir ailə kimi yanaşırlar, bir ailənin üzvü kimi yanaşırlar. Bunlar önəmli məsələlərdir. Bir də Rufus müəllim, bir məsələni mən xüsusi qeyd eləmək istəyirəm. Axı, niyə bizdə belədir? Bəli.
Və dünyanın bir çox ölkələrində biz görürük ki, əslində ziddiyyətlər, konfliktlər məhz dini zəmində baş verir. Mədəniyyətlər arası, sivilizasiyalar arası toqquşmalar və bu istiqamətdə işlər getməkdədir. Bugün islamofobiya, ksenofobiya dalğası Avropada güclənməkdədir. Və bu reallıqda biz bir örnəkik, bir nümunəyik. Axı biz niyə bu addımları atırıq? Biz bu addımları ona görə atırıq ki, əgər bu addımları atılmasa, onda bizim bu sivilizasiyanı çox dəhşətli fəlakətlər gözləyir. Və əgər, yenə də mən dövlət başçımızın bir misalını nümunə kimi gətirmək istəyirəm, Parisdə UNESCO-nun tədbirində çıxış zamanı söylədi ki, deyir, bütün bu problemlərdən, dini zəmində, etnik zəmində, bütün bu toqquşmalardan yaxamızı qurtarmağın yalnız bir yolu var. O yol da odur ki, heç bir zaman sən qonşuna baxma və söyləmə ki, sən harada ibadət edirsən, məsciddə mi ibadət edirsən, kilisədə mi ibadət edirsən, sinagogda mi ibadət edirsən, bunu soruşma. Bir insan kimi, bir insan övlər kimi yanaş, dost ol, mehriban ol və bunlar bizim dünyamızı xilas edəcək. Və bu məntiqdən çıxış edərək Azərbaycan bu günləri bir nümunədir, bir örnəkdir və çünki bu bizdə adət ənənədir. Bizim babalarımız və nənələrimiz belə olublar. Bu cür multikultural dəyərləri paylaşılır. O zaman adı belə deyildi, amma mahiyyəti, məzmunu belə idi. Bu həm də dövlətimizin siyasətdir. Ulu öndər Heydər Əliyev bu siyasətin əsasını qoyub və bu günləri cənab prezident həmin siyasəti bir dövlət siyasəti olaraq həyata keçirir və davam elətdirir. Bu eyni zamanda dövlət siyasəti olmaqla yanaşı, bu həm də bizdə bir ictimai sifarişdir. Yəni, xalqımız belə istəyir. Xalqımızın o qan yaddaşı və genetik kodu bunu tələb eləyir. Və eyni zamanda bu bizim böyük, həm də bizim bu, bizim, necə deyim, bir gələcəyimizdir. Gələcəyimizi istəyiriksə, onun yüksək bir gələcəyimizi istəyiriksə, məhz belə olmalıdır. Həm də böyük məsuliyyətdir. Bu məsuliyyət hissindən çıxış eləyərək, Azərbaycan dövləti bu siyasətə həyata keçirir və gördüyünüz kimi müxtəlif dünya ölkələrindən gələn din xadimləri də bunu görür, təqdir eləyir və öz müsahibələrində də vurğulayırlar. Tamamilə elə deyir İmam müəllim və əlbəttə ki, sözsüz ki, Azərbaycan multikultural ölkə olaraq, eyni zamanda tolerant ölkə olaraq, bayaq Rasim müəllim də qeyd etdi, bütün dinlər üçün tam sərbəstdir, azaddır və ölkəmizdə ən yüksək səviyyədə bu istiqamətdə böyük forumlar və tədbirlər də keçirilir ki, bütün bunlar dünya üçün və digər xalqlar üçün nümunə ola bilər. Həftənin ən mühüm hadisələri içərisində biz bilirik ki, hal-hazırda qondarma rejimin, yəni Azərbaycan ərazisində özünü qondarma rejimin nümayəndəsi və rəhbəri kimi təqdim edən Sakyan son devirlərdə həm Fransaya, həm Rusiyaya demək müxtəlif adlar altında səfərlər edib və bununla bağlı Azərbaycan Xarici İşlər Nazirliyinin bəyanatı olub və eyni zamanda bununla bağlı Azərbaycan həmin ölkələrdən izahat tələb edib ki, buna açıqlama versinlər. Müxtəlif istiqamətlərdə açıqlamalar olub və sonuncu dəfədə Rusiya Xarici İşlər Nazirliyi bu məsələ ilə bağlı açıqlama verdi ki, yəni Bakır Sakyan hansısa bir istirahətə gedib, burada Rusiyanın vasitəçilik səylərinə heç bir xələl gələ bilməz. Mən istərdim ki, Rasim müəllim, bütövlükdə ümumiyyətlə biz bilirik ki, dünyada bu kimi qondarma rejimlərin bugün hansısa iri dövlətlər tərəfindən qəbul olunmasının özü də həmin ölkələr üçün problem yaradacaq bir məsələdir. Çünki həmin ölkələrin də daxilində müxtəlif azsaylı xalqlar yaşayır və yaxud da bütövlükdə xalqlar yaşayır. Mən istərdim ki, ümumiyyətlə bu faktın özünə və digər dünyadakı buna bənzər məsələlərlə bağlı sizin fikirləriniz çox maraqlı. İkili standartın nümayişində, bu da həm ABŞ-la da bağlı, həm Rusiya ilə də, Fransa ilə də. Bunu tutalım. Avropaya və ABŞ-a nə Krımdan nəinki onların o indi təyin olunmuş rəhbərləri, Nestriyandan nəinki rəhbərləri, Asetiyadan, Abxaziyadan nəinki rəhbərləri, vətəndaşları viza almaq Avropaya qadağadır. Bunlar gedib tutalım Rusiya pasportunda və orada yazılıb ki, bu Abxaziyada yaşayır. Viza almaq üçün müraciət etsə, yox cavabı alırlar. Bəli. Bunlar gərək məcburdurlar gedib Gürcüstan pasportu götürsün, Gürcüstandan icazə alsın ki, xaricə getmək üçün. Burada isə, belə deyək, separatist rejimin rəhbəri kimi özünü təqdim edən bir şəxsə viza verirlər və deyirlər ki, bu rəsmi Fransanın siyasəti deyil. Necə rəsmi bu siyasət deyil? Siyasətdir. Ona, onun
icazə verilmək üçün Ermənistandakı həmin o Fransa səfiri icazə verib. Ermənistandakı həmin ABŞ səfiri icazə verib. Budur və biz buna göz yummaq fikrində deyilik. Söhbət ondan gedmir ki, bu gedib orada hansı bir siyasi səviyyədə bunu qəbul ediblər. İndi ABŞ-a getməyinin səbəbi o idi ki, orada ənənəvi olaraq telemarafon keçirilir, pul yığılır. Bəli. Getmişdən ancaq bu dəfəki pul yığma kampaniyasında Rusiyada yaşayan varlı ermənilər iştirak etməmişdilər, pul verməmişdilər. Və bu da müəyyən mənada həm Rusiyanın, həm o şəxslərin Paşinyana belə deyək, yanaşmasının nəticəsidir. Mən heç istisna etmirəm ki, bu dəfə onlara qeyri-rəsmi Rusiya hakimiyyətindən qadağa vermişlər ki, pul toplanacaq, bunu Paşinyan öz bildiyi kimi orada xərcləyəcək. Və indi Paşinyan buna görə ora getmək iqtidarında deyildi. Sakyan qaçıb ki, bu pul bizi üçün deyil, bizə pul verin. Ancaq hələ hiss olunmur ki, Rusiyadan o Sakyanın o gəlməyi ilə bağlı da pul versinlər. Ancaq hər bir halda bu belə deyək, özlər, malicə üçün həyata keçirilən vizit deyil, bu siyasi müəyyən əhmiyyət kəsb edən bir gəliş idi. Və indi Azərbaycan sərt şəkildə o tələbələri Rusiya qarşısında qoymadığı halda, ancaq hər bir halda biz onlara göstərdik ki, Azərbaycan bu cür yanaşma ilə barışası deyil. Bəli. Sözünüzün üstündə gərək məntiq olmalıdır. Siz separatizmi pisləyirsiniz öz ərazimizdə. Rusiyanın bugün qanunvericiliyi əsasən nəinki o Baku Sakyan eləyən qələtləri eləmək, heç ona çağırışa görə də böyük cərimələr və azadlıqdan məhrum olma maddələri var. Belə olan halda siz bu insanı nə üçün qəbul edirsiniz öz ərazimizdə? Və ona görə fərz edirəm ki, Azərbaycanın bu ilə bağlı etirazı və Rusiyanın verdiyi izahatı qəbul etməməyi tamamilə yerindədir və indi biz Rusiya ilə münasibətləri pisləmirik, ancaq gəlin, qaraya qara deyək, ağa ax. Tam haqlısınız, Rasim müəllim və sözsüz ki, İmam müəllim, biz bilirik ki, əsas həmsədir ölkələr, Amerika Birləşmiş Ştatları, Rusiya və Fransadır və xüsusilə də həmsədir ölkələr tərəfindən bu kimi demək səhvlərin buraxılması özü yol verilməzdir. Çünki Azərbaycan bu məsələdə həmsədirlərdən və eyni zamanda dünya ictimaiyyəti nəticə gözləyir və nəticə isə yoxdur və əvəzində isə belə hallar baş verir. Mən istərdim bu məsələyə öz münasibətinizi bildirəsiniz. Buyurun. Bəli, heç şübhəsiz ki, baş vermiş bu hadisə Azərbaycan ictimaiyyətini çox narahat edib və ona görə narahat edir ki, axı həmsədirlərin funksiyası nədir? Onların əsas funksiyası odur ki, bu münaqişəni həll etmək. Bəli. Bu münaqişəni necə həll edə bilərsən ki, separatçı rejimin bir qondarma rəhbərini ölkələrin paytaxtında şifazla bir qəbul edirlər, görüşlər keçirirlər və bunun ardınca isə regiona səfər edib danışıqlardan bəhs edirlər. Biz tarixdən də yaxşı bilirik, Böyük Britaniya ilə Amerika Birləşmiş Ştatları arasında ziddiyyətlər var idi və bu ziddiyyətlərin Clinton dövründə xüsusilə bu özünü göstərirdi. Əsas səbəbi o idi ki, Şimali İrlandiyanın o qondarma bir liderini Birləşmiş Ştatlarda qəbul edirdilər və Böyük Britaniya bundan çox narazı idi, bu qəbuldan çox narazı idi və öz etirazını bildirir. Bu ikili standartlar biz tarixdən bilirik və bu vəziyyətdə münaqişələr həllini tapa bilmir. İndi də həmin vəziyyətdir və hesab edirəm ki, nə qədər ki bu yanaşma saxlanılır, nə qədər ki bir yandan Azərbaycan ərazi bütövlüyünü biz tanıyırıq deyib, lakin separatçı rejimin liderlərini, qondarma liderlərini qəbul edirlər, ondan görüşlər keçirirlər, bu şəkildə bu münaqişəni həll etmək mümkün olmayacaq. Və bununla bağlı haqlı olaraq Azərbaycan Xarici İşlər Nazirliyi də özünün deməli etirazını bildirib və bu heç bir halda Bako Sakyanın həm Moskvada, həm Parisdə, Vaşinqtonda bu qəbulu onların həmsədir kimi üzərinə götürdükləri o öhdəliklərə uyğun gəlmələnə daban-dabana ziddir. Bu günləri seçki öncəsi, Ermənistanda seçki öncəsi Paşinyan ilə, yəni ölkənin baş nazir funksiyasını həyata keçirən şəxs ilə qondarma rejimin, qondarma rəhbəri Bako Sakyan arasında əvvəlcə gizli olan ziddiyyətlər bu günləri artıq açıq şəkildə özünü göstərməkdədir. Və hətta Paşinyan o yerə gəlib satıb ki, Sakyanı ittiham eləyir və deyir ki, əshabələrini yanından yığışdır və ağzına gələnlər danışmasınlar. Yəni, faktiki olaraq bu günləri Paşinyan-Sakyan rejiminə qarşı özünün o, necə deyərlər, iddialarını ortaya qoyur. Və bu kontekstdə, bu reallıq fonunda
Baku Sakyanın Moskvaya səfəri də Paşinyan və onun komandasından çox mənfi qarşılanıb. Əvvəllər müsbət qarşılanardı. İndi mənfi qarşılanıb. Mənfi qarşılanma ona görə ki, artıq Paşinyan şübhələnməyə başlayıb ki, Baku Sakyanı ki, bu şəkildə Moskvada qəbul ediblər, yəqin ki, onda ona təlimatlar veriblər və bu təlimatlar daha çox Paşinyan əleyhinədir. Və Paşinyan hiss edir ki, Moskva ilə münasibətləri İrəvanın xeyli korlanıb, xeyli pisləşir və bunun əsas günahkarı o özüdür. Və belə olan vəziyyətdə Baku Sakyanın Moskvada qəbul edilməsi və onunla keçirilən görüşlər və s. onu xeyli narahat etməyə başlayıb və hesab edir ki, parlament seçkilərində hətta Sakyan, Baku Sakyan müəyyən mənada deməli, elə bir yol seçə bilər ki, bu sapadaşçı, sapadaşa gətirib çıxara bilər və hətta bundan ehtiyatlanmağa başlayır və məsələyə bu kontekstə yanaşdıqda 9 dekabr seçkilərindən sonra, bir az da açıq desək, yəni 2019-cu ilin əvvəlindən başlayaraq biz qondarma rejimi ilə, Baku Sakyan ilə Paşinyan, onun Paşinyan arasında ziddiyyətlərin olduqca kəskinləşməsi və faktiki olaraq Dağlıq Qarabağ rejimi ilə onu yaradan Ermənistandakı rejim arasında bir ziddiyyətlərin, bir toqquşmaların olması ehtimalı da var. Yəni, Qarabağlılarla Ermənistanlılar arasındakı ziddiyyətlər yeni bir deməli, müstəviyyə çıxa bilər. Və bu elə təsadüfi deyildir ki, Paşinyanın son devirlərdə tez-tez demək, Azərbaycanın işğal olunmuş ərazilərinə etdiyi səfərlər də bunu göstərir ki, demək, onun özündə bir narahatçılıq var, bir güvənsizlik var həmin rejimə qarşı və bu açıq aydın özünü göstərməkdədir və siz bir cümlə da ola bilər. Ona görə ki, bu deyir ki, mən Qarabağ ermənilərin əvəzində danışa bilmirəm Paşinyan və bir oyun kimi nümayiş edərək ki, bizim münasibətlərimiz də elə də yaxşı deyil. Bu məsələlərdə gəlir mütləq şəkildə Qarabağ ermənilərin sözü nəzərə alar. Bu, yenə deyirəm, ermənilərin bir oyunu var, bir necə ki, ayın min oyunu var, bəli, bir armud üstündə. Bunların da min oyunu ola bilər Qarabağ üstündə. Bizə maraqlı deyil. Bunlar bir-birlərin istəyirlər söysünlər, istəyirlər qucaqlaşsınlar. Azərbaycanın konkret tələbləri var və o tələblər çərçivəsində danışıqlar gedir. O çərçivədən çıxdığı halda o deməkdir ki, erməni tərəf o danışıqları süni şəkildə pozur və salam. Bəli. Burada bir maraqlı məqam da var. Yadızlar da bugün yenə də Paşinyan həmin mövqeyini ifadə edir ki, danışıqlar prosesində Dağlı Qarabağ iştirak etməlidir. Və onun əsaslandırılması belə olmuşdu da. Məsələ ondadır ki, o özün Qarabağlı saymır, deyir, mən Qarabağlı dünyaya gəlməmişəm. Amma Köçəryan və Sarkisyan Qarabağlı idi. Yəni, onların zamanında Dağlıq Qarabağ tərəf kimi danışıqlarda iştirak etməsəydi də belə, hər halda onlar Qarabağlı idi və az da onların iştirakı anlamında olurdu. Və indi siz təsəvvür edin ki, Dağlıq Qarabağda əhali arasında Paşinyana olan inamsızlıq nə də özün göstərir? Onu da özün göstərir ki, deyirlər, Paşinyanın Dağlıq Qarabağ danışıqlarda iştirak etməlidir və mən onları təmsil edə bilmirəm fikrinə, diqqətlə yanaşın. O, əslində, dolayısı yoluna demək istəyir ki, gedin öz probleminizi özünüz həll edin. Mən Ermənistan dövləti rəhbəri olaraq bunu həll edəsi deyiləm. Yəni, bax, bu kimi fikirlər, ideyalarda bu günləri Dağlıq Qarabağ əhalisi arasında yayılmaqdadır və deyirlər, bunu yayanlar Köçəryandır, bunu yayanlar Sarkisyandır. Yəni, Paşinyana etibar eləmiyim, əslində, əsr kimliyini ifadə edib. O deyib ki, mən sizin ağzınızdan danışa bilmərim, siz özünüz danışıqlarda olmalısınız. Məyər o bilmir ki, Azərbaycan Dağlıq Qarabağın danışıqlarda olması imkan verməyəcək, onu bilir. Amma bilərəkdən bunu deyir ki, yəni Dağlıq Qarabağı deməli, öz problemini həll edəsi, bu mənim problemim deyil. Ermənistanın problemi onsuz da çoxdur. Bu cür yanaşmalar var və deyirlər ki, bu fikir daha çox yayılır ki, Baku Sakyan, məhz Köçəryanın, məhz eyni zamanda o Sarkisyan adamı olduğundan sadəcə Paşinyan zamanı gözləyir. Həm də bilirsiniz, Baku Sakyan deməli, dövlət təhlükəsizliyi orqanlarının agenti olub. Və onun Moskvaya dəvət edilməsi indi şübhələr daha da artırıb. Ona görə də bəyəxşi fikrimə qərar edirəm ki, seçkilərdən sonra artıq Ermənistanın rəhbəri olan Paşinyan, Baku Sakyanla hesabları, necə deyərlər, hesablar yenidən baxmalı olacaq və yeni qarşıdurmanın bir şahidi ola bilər. Hər halda çox maraqlı təhlil verdiniz, həm Rasim müəllim, həm siz tamaşaçılarımız üçün də çox maraqlı oldu və sözsüz ki, bu arada mühüm məqamlardan biri biz Ermənistandakı demək, seçki öncəsi dekabr ayının 9-unda parlament, növbədən kənar parlament seçkiləri ilə bağlı vəziyyəti müzakirə edəcəyik və bundan öncə isə mən istərdim ki, bir vacib məqama münasibət bildirəsiz. Bu da onunla bağlıdır ki, Azərbaycan
Azərbaycan sözsüz ki, dəfələrlə təkliflər eləyib və müxtəlif bununla bağlı vasitəçilik edən təşkilatlar, Qırmızı Aypara cəmiyyəti və s. əsir və girovların dəyişdirilməsi məsələsi ilə bağlı və digər buna bənzər məsələlərlə bağlı. Amma çox əfsuslar olsun ki, bugün demək Ermənistan öz vətəndaşlarına sahib çıxmaq istəmir. Bu əsir və girovları dəyişdirmək istəmir. Elə buna misal olaraq Baqdasaryan adlı bir məhkumun bugünlərdə müraciətidir və həmin müraciətdə o Nikol Paşinyan və onun həyat yoldaşı Anna demək Akopyana bildirir ki, doğrudan da əgər öz xalqının qeydinə bu insanlar qalırlarsa, onda qoy oradakı azərbaycanlıları azadlığa bıraxsınlar ki, azərbaycanlılar da öz növbəsində bizi azad etsinlər. Mən istərdim ki, bu məsələyə öz münasibətinizi bildirəsiniz. Bu dəfələrlə olub belə bir mübadilə və hələlik fərz edirəm ki, Paşinyan sadəcə olaraq seçki qabağı bunu boynuna çəkmək istəmir. Ancaq qaçası yerdə yoxdur. İndi sabah bir-ikisi yenə də indi gəlib Azərbaycanın bu cür fəaliyyətinə görə əlinə keçəcək. Bu gən də öz köhnə mahnısını oxuduğu halda kifayət qədər sərt etirazlarla üzləşəcək. Və o etiraz dalğası əslində Paşinyana qarşı qalxmaqdadır. Yəni, cürbəcür səbəblərə görə insanlar gəlirlər, etiraz edirlər və bu, indi nəzərə alınsa ki, özü köhnə hakimiyyəti etiraz dalğası nəticəsində yıxıb kənara atıb. İndi anlayır ki, bu üsullara qarşı sərt çıxmaq bunun üçün qeyri-mümkündür. Və fərz edirəm ki, indi seçkiləri istədiyi kimi fırlayıb qələbəsini təmin edə biləcək, ancaq onun sonraki davranışı daimi cürbəcür təzyiqlərlə, o cümlədən bugün azadlığı istəyən və o mübadilə nəticəsində vətənə qayıtmaq istəyən insanın kəndçiləri, qovumları Paşinyana qarşı təzyiqləri artıracaqlar. Və indi vaxt udmaqla bağlı bir az uzada bilər, ancaq qaçası yeri yoxdur. Sadəcə olaraq o Azərbaycan girovları Dağlıq Qarabağ separatçıların əlindədir. Bu, əmin deyil ki, sabah bu mübadiləni etmək istədiyi halda bunu buna qarşı Dağlıq Qarabağ separatçıları istifadə etməsin ki, öz Ermənistandakı adamların bəli, əvəzinə Dağlıq Qarabağda bizə qarşı cinayət törətmiş insanların azadlığa buraxdırmaq istəyir. Ancaq tərz edirəm ki, bu məsələ yetişəcək. Bununla bağlı, Osmanlı, bir şey söyləyim ki, bu günləri Ermənistanda 9 dekabr seçkiləri yaxınlaşdıqca müxalifət, yəni kesmiş o deməli hakimiyyətli olmuş Respublika Partiyası, Respublika Partiyası ən çox onu yaydığı tezlərdən biri odur ki, Paşinyan seçkilərdən sonraki müddətdə Dağlıq Qarabağ məsələsində Azərbaycanın güzəşli getməyə hazırlaşır. Və hətta vaxtı ilə elə hakim Respublika Partiyasına qarşı müxalifətdə olmuş, bugün sonra sıralarına daxil olmuş David Şahnazaryan, o isə çıxışında söylədi ki, nə qədər ki Paşinyan hakimiyyətdədir, deməli, biz çalışmalıyıq ki, onu sürətlə devrilməsinə nail olaq. Çünki nə qədər ki o hakimiyyətdədir, deməli, Ermənistan milli maraqları tamamilə əyəq altına atılacaq və bu halda biz doğrudan da Qarabağ itirmiş olarıq. Bax, bu reallıqlar onu göstərir ki, bu günləri Paşinyana qarşı ittihamların mərkəzində dayanır Dağlıq Qarabağ məsələsi, o məsələdə onun potensial nöqtəyi nəzərdən güzəşlərə hazır olmasına bağlı iddialar. Belə olan vəziyyətdə isə yəqin ki, Paşinyan, necə deyərlər, Roma papasından daha çox katolik olmaq istəyən bir insanın vəziyyətinə düşür və o daha çox deməli, elə bəyanatlar verəcək və elə fikirlər səsləndirəcək ki, heç bir halda ona bu məsələlərdə bir ittiham olmasın. Və ona görə də mən hesab edirəm ki, bu əsrlərin və girovların qaytarılması məsələsində məsələsi getdikcə daha da aktuallaşacaq. Bəli. Çünki Gəncədə bilirsiniz ki, saxlanılmış və artıq həbs edilmiş Karin Kazaryanın hətta valideynləri o müraciət edəndə ki, dəyişilmə prosesinə istəmişdi. Bu halda hətta onun valideynləri hökumətə müraciət etmiş və müsbət cavab almayanda İravan-Tiblisi yolunu bağlamışlar. Bəli. İndi isə Baqdasaryan analoji müraciət edir və bu günləri siz onu da bilirsiniz ki, Azərbaycan mətbuatını, Azərbaycan televiziyasını, özüm saytları Ermənistanda diqqətlə oxuyurlar. Tamamilə. Və onlar Baqdasaryan bu bəyanatından artıq eşidiblər və bunun təşəbbüskarı Azərbaycandır. Və görürlər ki, Azərbaycan əsrlərin qaytarılmasını istəyir, girovların qaytarılmasını istəyir. Amma bu vəziyyətdə Ermənistan dövləti buna getmir. Və getməyəndə bir-birini ziddiyyət təşkil edən iki mövqə ortaya qoyur. Məsələn, Paşinyanın birinci mövqeyinə görə biz necə
əsrləri dəyişdirə bilər ki, ümumiyyətlə Azərbaycan, ümumiyyətlə Ermənistanda belə əsrlər yoxdur. Yəni, Rasim mənim belə söylədiyi kimi, o Qarabağdadır, o da başqa bir dövlətdir, o öz məntiqi ilə belə danışır, separatçı rejim ayrıca dövlət hesab edir. Və ümumiyyətlə bizdə belə bir əsir yoxdur. Ona görə biz necə dəyişə bilərik? Bu, onun birinci mənasız, varlıqsız məntiqi. İkincisi isə o söyləyir ki, güya ki, bizim azərbaycanlılar elə cinayətə imza atıblar. Belə olan vəziyyətdə sadəcə mən onları dəyişsəm, onda həmin o bu halda mən ermənilərə nə cavab verərəm? Onların valideynlərinə nə cavab verərəm ki, mən dəyişmişəm, azad eləmişəm həmin azərbaycanlıları. Yəni, bunlar hamısı bir təbliğat, propaganda addımlardır. Amma yəqin ki, 9 dekabr parlament seçkilərindən sonra və istisna deyildir ki, indiki rəylər də onu göstərir ki, Paşinyan qalib gəlmək ehtimalı kifayət qədər böyükdür. Amma Köçəryan da söyləyir ki, o seçkilərdə qalib gələcək, amma Ermənistan uduzacaq. Yəni, ona görə də hələ Ermənistana qarşı da daha ciddi siyasi kataklizmlər gözləyir. Və elə yeri gəlmişkən, sözsüz ki, 9 dekabrdan əgər biz söhbət açdıqsa, biz bilirik ki, artıq növbədən kənar seçkilərə bir neçə gün vaxt qalıb, konkret olaraq bir həftə vaxt var və bu bir həftə ərzində də biz, siz haqlısınız, doğrudan da görürük ki, hər hansı bir Paşinyan, demək, Ermənistanla bağlı və ümumiyyətlə hər hansı bir məsələ ilə bağlı məsuliyyət üzərinə götürmək istəmir və çalışır ki, nəyin bahasına olursa olsun bu seçkilərdə öz qələbəsini təmin etsin və ondan sonra hər hansı bir, demək ki, yəqin ki, biz onun addımlarının şahidi ola bilərik ki, o görə ki, o verdiyi, demək, bu istiqamətdə bəyanatların hansının arxasında duracaq, hansının arxasında durmayacaq. Əsas məsələlərdən biri ondan ibarətdir ki, bugün Ermənistanda qarşı durma var, bugün Ermənistanda qeyri-bərabər bir şəraitdə seçki mühiti var, demokratik bir mühit yoxdur, media azadlığı yoxdur, söz azadlığı yoxdur. Lakin yenə də Ermənistan bu vəziyyətdə növbədən kənar seçkiyə gedir. Heç bir il deyildi ki, orada parlament seçkiləri keçirilmişdi, bugün isə növbədən kənar növbəti parlament seçkilərdir. Bu bir daha onu göstərir ki, Ermənistanda doğrudan da dövlətin bir dövlət kimi hələ formalaşması prosesi başa çatmayıb. Ümumiyyətlə, bu hələ ki, heç bir məsələdə də görünmür. Mən istərdim ki, Rasim əlim, ümumiyyətlə, seçki qabağı vəziyyət və oradakı mühit və seçkilərdən sonraki proseslər, bunları siz necə qiymətləndirirsiniz? Maraqlıdır fikirləriniz. Ermənistanda öz analitikləri deyirlər ki, Ermənistanda əvvəl hakimiyyət ələ alınır, sonra seçki nəticəsində o ələ alınmış hakimiyyəti legitimləşdirirlər, yəni qanunlu bir don qeyindirirlər. İndi də eyni şey baş verəcək. Yəni, böyük ehtimal var ki, bu 60%-70% arasında səsləri toplayıb və parlamentdə konstitusion çoxluğu təmin edəcək. İntriqa ondan ibarətdir ki, onların qanunlarına görə, konstitusiyalarına görə, Lapsan 95% səsləri toplasa onda belə 3-də 2-dən çox parlamentdə yer tutmaq iqtidarında deyilsən. Mütləq şəkildə 3-də 1-i gərək müxalifət arasında bölünməlidir. Və indi açıq məsələ odur ki, o müxalifət kim olacaq? İndi böyük ehtimaldan deyirlər ki, çəkilənən Ermənistan, o keçmək şansları var. O bir terrorist qrup var idi ki, gedib, bəli, Sosnaca. Onların elə bir ki, ehtimalları var və respublikaçılarla 2% onların səs deyirlər ki, toplamaq imkanı var və bəlkə biraz çox yığa bilsələr, parlamentə keçə bilərlər, bəlkə də heç keçməyə bilərlər. Bəli. Və nəticədə bir ya iki partiya orada özünü təmsil edəcək. Ancaq hər bir halda mahiyyət ondan ibarət deyil ki, Paşinyan o çoxluğu saxlayıb. Yəni, ondan əvvəl Serj Sarkisyan da orada, belə deyək, hakim çoxluğu var idi. Nə oldu? Heç 3 ay çəkmədi, onları süpürdülər, atdılar çölə. Və bu baxımdan da mahiyyət üzrə bu asılı ondan ki, Paşinyan hakimiyyətin qanunlu şəkildə indi təmin etdiyindən sonra nə edəcək? Hansı məsuliyyəti boyuna çəkmək iqtidarında olacaq? O görə ki, bunun İndi demək ki, bura investisiyalar cəlb olunacaq, cəhəngatı, ora həllik nəinki xaricdən investisiya gəlmir, şikərəsi də deyil. Bu daxildə o investor investisiyaları etmək iqtidarında olan varlılar da pulların götürüb qaçırlar Ermənistanına. Və sabah, yəni gedib 5-10 oliqarxın qulağını kəsib, bir 200 milyon dollar pul yığıb, onu ilə ölkəni saxlamaq qeyri-mümkündür. Borclanma məsələsində Ermənistan o xəttə çatıb ki, əlavə alınan borcları heç təzə borclarla, könə borcları hansılar ki, bağlamalıdırlar, bağlamaq iqtidarında deyillər.
Bəli. Təxminən gərək bu il, yəni 19-cu ildə bunlar 700 milyon dollar gələk borc qaytarılmalıdır. Hələlik heç 400 milyon əlavə borc bunlar toplamaq imkanında deyillər. Hələm üstəlik bunlar Azərbaycanla ayaq uzatmaq üçün yeni texnik almaq istəyirlər, bilmirəm nə etmək istəyirlər, hansı vəsait hesabına. Cəmaat gözləyir ki, bu seçkilərdən sonra pensiyaları qaldıracaq, maaşları qaldıracaq, hansı bir layihələr ki, işsizliyi aradan götürmək, hansı vəsait hesabına. Ermənistan bunu qanmayanca ki, Ermənistan o konfliktdan çıxmayanca, Azərbaycanla və Türkiyə ilə münasibətləri normallaşmadırmayanca, bu, belə deyək, dalana özün və millətin aparmış siyasət oradan çıxış yolu yoxdur. Anlasa və onu ilə çıxış etdiyi halda, bəli, Azərbaycan diyaloğu və Türkiyə diyaloğu bəli. Hazırdır. Əks halda düşünürüm ki, bu Paşinyanın hakimiyyəti uzun çəkməyəcək, maksimum bir ildir. Və çox maraqlılardı ki, Rasim müəllim çox maraqlı fikirlər səsləndirdi. Elma müəllim, siz necə düşünürsünüz? Artıq seçkiyə, növbədən kənar seçkiyə çox az bir vaxt qalıb və Paşinyan müxtəlif bəyanatlar, müxtəlif vəədlər, əlbəttə ki, öz köhnə oponentlərini tənqidlər və təhqirlər hətta orada baş verir. Və ümumiyyətlə, bir ölkədə ki, demokratik bir seçki mühiti yoxdur, o ölkədə ki, deməli, orada hər hansı bir özü vassal bir vəziyyətdədir və özü işğalçıdır, terrorçudur və növbəti dəfə bu seçkiləri keçirməklə sizcə Ermənistan əgər Rasim müəllimin qeyd etdiyi kimi öz işğalçılıq siyasətindən əl çəkməyəcəksə, hər hansı bir bu ölkənin gələcəyi ola bilərmi? Mən istərdim bu məsələlərdə münasibət bildirəsiniz. Bəli, Paşinyan parlament seçkiləri öncəsi agitasiya, təbliğat, təşviqat kampaniyası dövründə onun ən mühüm deməli fikirlərindən biri, özü üçün ən mühüm hesab etdiyi fikirlərindən biri 3 tez üzərində qurulub. Yəni o istəyir ki, yəni seçicilərini cəlb etmək üçün bu tezdən çıxış edir ki, biz Ermənistanı, bu Paşinyan fikri, biz Ermənistanı ilk növbədə xoşbəxt dövlət etmək istəyirik, ikincisi çiçəklənən bir dövlət etmək istəyirik, üçüncüsü azad dövlət elan etmək istəyirik. Yəni bu dediyi tezlər yeni deyil. Hər bir dövlət istəyir ki, xoşbəxt dövlət olsun, çiçəklənən dövlət olsun, azad olsun. Bu məlum məsələdir. Bəli. Amma əsas məsələ odur ki, bax bunlara necə nail olmalı? Hansı yolla nail olmalı? Bunun üçün sənin hansı imkan və potensialın var? Və hadisələrin gedişatı onu görür ki, Paşinyan hələ sələflərindən bu mənada seçilə bilməyib, fərqlənə bilməyib. O da elə hakimiyyətdən uzaqlaşdırdığı Sarkisyan kimi o da nəticə ilə mübarizə aparır. O səbəblərlə mübarizə aparmır. Səbəbləri ləğv etmək lazımdır. Ermənistan ona görə inqilablar yaşayır. Ermənistan ona görə bugün bərbad vəziyyətdədir. Ona görə blokada vəziyyətindədir. Ona görə insanların sabaha gələcəyi yoxdur ki, sabahkı günə inamı yoxdur ki, Ermənistan işğalçı dövlətdir. Nə qədər ki, bu səbəb ki var, işğal faktı, o aradan qalxmayıb. Nə qədər ki, Azərbaycan torpaqlarını azad etməyib, belə olan vəziyyətdə Paşinyan yüzlərlə ideya ortaya atsın, minlərlə təşəbbüslə çıxış etsin, cürbəcür layihələr irəli sürsün, bunlar heç birisinin nəticəsi olmayacaq. Çünki, necə deyərlər, o fundamental səbəblə mübarizə getmir. Yalnız Ermənistanın gələcəyi və onun çıxış yolu işğala son qoymaqdan keçir. Və bu halda Azərbaycan dövləti, dövlətimizin rəhbəri dəfələrlə qeyd edib ki, Ermənistan bu halda Azərbaycanın təşəbbüskarı olduğu, o regional layihələrdə iştirakı mümkün ola bilər. Ermənistanın gələcəyi artıq bundan sonra ümidlə baxa bilər. Bunlar olmayacağı təqdirdə hesab edirəm ki, bu halda Paşinyan deməli sələflərindən seçilmədi, fərqlənmədi. Bu halda onda onu nə gözləyə bilər? Onu artıq nəyin gözlədiyi bəllidir. Bax, 2018-ci ilin bugünkü tarixindən, bəli. 1 dekabr tarixindən Gürcüstandan keçməklə Ermənistana taxıl nəqliyyat vasitəsi, yəni nəqliyyat vasitəsi ilə, yəni yerüstü nəqliyyat vasitəsi ilə taxıl daşınması artıq dayandırılıb. Yanvar ayının 1-dən Cənub limanından artıq, bilirsiniz ki, Cənubi Qafqaz dəmir yol xəttinin qərarını, Qapalı Səhmdar Cəmiyyətinin qərarı ilə bağlı artıq limanlardan istifadə məsələsində də ciddi problemlər yaranır. Yəni Ermənistan, Azərbaycan, Türkiyə tərəfdən blokada vəziyyətdədir işğalına görə. İndi onun İran və Gürcüstandan da blokadası reallaşmaqdadır. 4 tərəfdən blokada vəziyyətindən düşə biləcək Ermənistanın sabaha hansı inamı ola bilər. Və bugün də Ermənistanın insanlar kütləvi şəkildə tərk etməkdədirlər. Və hələ 9 dekabr tarixində insanlar hələ də inanırlar. Hələ də inanırlar ki, Paşinyan
baş nazir kimi yenidən seçilir və parlamentdə qalib gəldikdən sonra Ermənistanı nəsə müsbət şey gözləyə bilər. Amma qarşıdan qış ayları gəlir də. Artıq qış aylarındayıq biz. Və belə olan vəziyyətdə Ermənistanın sosial-iqtisadi vəziyyətinin daha da dərinləşməsi labüddür və indi daha çox bu suallar əsaslanmaqdadır. Paşinyan seçki qabağı çıxışlarında niyə heç ölkənin sosial-iqtisadi vəziyyətindən, onun problemlərinin aradan qalxmasından, ölkə investisiya cəlbindən danışmır? Niyə bu istiqamətdə heç fikir söyləmir? Bunu artıq qeyd edirlər. Sözsüz ki, hadisələrin gedişatı da bir daha onu göstərir ki, və sizin fikirlərinizdən də bir daha və təhlillərinizdən də biz onun şahidiyik ki, həqiqətən də Ermənistanda heç də bu seçki ilə məsələlər həll olunmayacaq, bu təlatümlər davam edəcək. Çünki orada hökumət, hakimiyyət böhranı ilə yanaşı, demək, qərblə, demək, Rusiya arasında gedən müəyyən konfliktli məsələlər də var və maraqlar da var. Və bu arada sözsüz ki, həftənin ən mühüm hadisələri içərisində Cənubi Qafqazın digər Azərbaycanla qonşu ölkəsi olan Gürcüstanda keçirilən prezident seçkilərinin ikinci turu idi və bu ikinci turdan sonra artıq demək prezident seçkiləri ilə bağlı nəticələr var, ortadadır və bundan bağlı müəyyən tədbirlər də görülür. Və sözsüz ki, Azərbaycan prezidenti Cənab İlham Əliyev demək eyni zamanda yeni seçilmiş prezidenti təbrik etdi ölkə adından və sözsüz ki, Azərbaycanın Gürcüstanla əlaqələri həmişə yüksək səviyyədə olub bir qonşu ölkə olaraq və eyni zamanda biz bilirik ki, Gürcüstanda çoxlu sayda Azərbaycanlılar yaşayır və mən istərdim ki, ümumiyyətlə Gürcüstan-Azərbaycan münasibətləri və bu seçki prosesləri, bu məsələlərə də sonda öz fikirlərinizi bildirəsiniz. Buyurun, Əsmər. Əvvəl onu demək istəyirəm ki, bəli, yəni seçkilər müəyyən qüsurlarla da müşahidə olunub, ancaq hər halda onun nəticəsini şübhə altına almaq üçün kifayət deyil və bu baxımdan bəli, Salome Zorbaşvili prezident seçilib və Azərbaycan da bu seçkidə qalib çıxan şəxsi təbrik edib. Bu normal, zəruridir. Onu da demək istəyirəm ki, birinci turdan fərqli olaraq bu ikinci turda mən baxdım nəticələri, azərbaycanlılar çoxluq və ya böyük sayda yaşayan rayonlarda Salome Zorbaşvili qalib çıxıb. Və bu baxımdan da mənə gəlir ki, seçkilərin nəticələrin şübhə altına almağa dəyməz. Hər bir halda, baxın, 25 il müstəqilliyimizdən, 25 ildən çox, bir çox Gürcüstanda da, birinci rəhbərlər dəyişilib, Azərbaycanda da dəyişilib, ancaq o dəyişikliklərdən asılı olmayaraq Azərbaycan Gürcüstanla strateji müttəfiqliyin, partnerluğun qoruyub saxlaya bilib. Və nəzərə alınsa ki, bizim iki dövlətimizi çox sıx bağlayır bu dövrdə həyata keçirilən strateji layihələr, hansıların ki, əhəmiyyəti təkcə region üçün yox, qitə üçün vacibdir. Yəni, Bakı Tiflis Ceyhan, indi Cənub Axın, Cənub qaz dəhlizi, dəmir yolu, bir çox ayrı layihələr göstərir ki, bizim strateji əməkdaşlığımız qorunub saxlanacaq. Və onu da yaddan çıxartmaq lazım deyil ki, 12-ci ildən sonra Gürcüstanın bir nömrəli xarici investoru Azərbaycandır. İkinci nömrəli Türkiyədir. Və belə olan halda hakimiyyətdə hansı dəyişikliklər olmadığı olsa da, olmasa da bu reallıqlarla hər bir iqtidar hesablaşmalıdır və fərz edirəm ki, Azərbaycan-Gürcüstan strateji əməkdaşlıq qorunub, saxlanacaq və inkişaf edəcək. Məsələ ilə bağlı onu söyləyim ki, əvvəla onu biz yaddan çıxarmayaq ki, 2012-ci ildə Gürcüstanda keçirilmiş konstitusion islahatlara görə ölkə parlament respublikaya çevrildi və belə olan vəziyyətdə heç şübhəsiz ki, ölkədə əsas söz sahibi prezident deyil, baş nazirdir. Mamuko Bakradze əsas real hakimiyyət onun əlindədir. Belə olan vəziyyətdə kimin hakimiyyətdə olmasından bəli asılı olmayaraq, həqiqətən də bizim münasibətlərimiz strateji tərəfdaşlı münasibətlərdir. Bilirsiniz, tutaq ki, baş nazir olana qədər, prezident olana qədər çox populist bəyanatlar vermək olar. Seçici səsini qazanmaq üçün çox bəyanatlar vermək olar. Və indiki Gürcüstanın prezidenti də, yəni seçilmiş yeni xanım prezident də, bilirsiniz ki, Cavaxetdə olarkən, biraz onun ermənilərin kampat aldı, yaşadığı yerdir. Bəzi onun səsləndirdiyi fikirlər bizim ictimaiyyətdə də bir mənalı qarşılanmamışdı. Amma bütövlükdə yeni deməli, prezident də onun fərqindədir ki, o ölkəsinə görə məsuliyyət daşıyır. Və məsuliyyət daşıdığından o ilk növbədə maraqlar məsələsi ön plana keçir.
Və çox gözəl yeni prezident də dərk etməlidir ki, və onu yəqin ki, o bilir ki, Azərbaycan Gürcüstanla çox sıx tellərlə bağlıdır. Yəni, biz elə regional və qlobal layihələrdə iştirak edirik ki, bunun sayəsində Gürcüstan çox böyük qazanc əldə edir. İndi Rasim Əmullanovun gələrdir, təkrarlamaq istəmirəm. Yəni, bu layihələrin hətta Cənub Qaz Zəhlisi hələ 2020-ci ildə real işə düşəcək, Gürcüstan büdcəsindən çox böyük gəlirlər gələcək. Və belə olan vəziyyətdə seçim etmək və ümumiyyətlə müqayisə aparmaq çox asandır. Yəni, Gürcüstan-Ermənistan münasibətləri və Gürcüstan-Azərbaycan münasibətləri tərəzin gözünə qoysan, Azərbaycan qat-qat ağır gələcək, bu bəlli məsələlərdir. Və belə olan halda hesab edirəm ki, deməli, Salome Zurabaşvili, Gürcüstanın yeni prezidenti Azərbaycan ilə strateji tərəfdaşlı münasibətin qorunub saxlanması və inkişafı naminə tövbələr verəcək. Mən buna inanıram, çünki söhbət, söhbət ilk növbədə milli maraqlardan gedir. Milli maraqlar məhz bu vəziyyəti diktə edir. Və məsələ bu kontekstdə yanaşdıqda Azərbaycan ilə Gürcüstan münasibətlərinin bundan sonraki inkişafının biz şahidi olacağıq, dediyim kimi maraqlar kontekstində. Və burada diqqəti cəlb edən məsələ odur ki, 28 noyabrda Gürcüstanda prezident seçkiləri və 9 dekabrda Ermənistanda parlament seçkiləri keçirilir. İki, yəni Cənubi Qafqaz Respublikasında seçkilərdir. İndi Gürcüstanla bağlı bu suallar daha çox müzakirə olunur ki, Saakaşvilinin tərəfdarı seçkilərdə uduzub, belə olan halda Gürcüstanın ikinci Qızıl Gül İnqilabı gözləmirmi? Bu kimi suallar bugünlər daha çox səsləndirilməkdədir, fikirlər söylənməkdədir. Amma Azərbaycan dövləti, bəli, istənilən halda xalqın seçimini dəstəkləyir və Cənab Prezident də Gürcüstanın yeni seçilmiş prezidentini təbrik elədi. Ermənistanda isə, bilirsiniz ki, ölkədə nələr ola biləcəyini seçki zamanı demək çətindir. Amma ermənilər indidən söylüyürlər, müxalifə indidən söylüyür ki, 9 dekabrda Ermənistanı çox ciddi sürprizlər gözləyir. Sürprizlər. Bu nədən ibarət olacaq, onu da izah etmirlər. Amma hər halda hesab edirəm ki, bütün bu reallıqları sadaladıqda bu qənaətə gəlmək olur ki, bu Cənubi Qafqaz regionunda sözün həqiqi mənasında ən sabit ölkə Azərbaycandır. Bəli. Bizim siyasi sistemimiz çox möhkəmdir. Yəni, bizdə belə təlatümlər yoxdur. Bunun səbəbi də odur ki, bizdə hakimiyyət xalq birliyi var və dövlətin başçısı yalnız xalqın mənafiyini irəli gələn siyasətə həyata keçirir və xalq da öz prezidentini dəstəkləyir və bu reallıq hesab edirəm ki, dünyanın diqqətinə yayınmır. Dediyim kimi, Ermənistanda hansısa çox ciddi bir sürprizlərin gözlənməsi haqqında fikirlər var. Gürcüstanda isə hətta yenidən inqilablarla bağlı müəyyən çağırışlar edilir. Bütün bunları müqayisə edəndə görünür ki, sözün həqiqi mənası biz bunun qiymətini, dəyərini bilməliyik ki, bizdə belə sabitlik var, belə təhlükəsizlik var, belə inkişaf var. Tam haqlısınız və sözsüz ki, qeyd olunduğu kimi Azərbaycan həqiqətən də hər bir xalqın seçiminə həmişə hörmətlə yanaşıb və onu dəstəkləyib və bu baxımdan da Azərbaycan Prezidenti bütün çıxışlarında, bütün beynəlxalq forumlarda və tədbirlərdə qeyd edib ki, Cənubi Qafqazda Azərbaycan, nəinki Cənubi Qafqazda, bütün dünyada sülh tərəfdarıdır, əminamanlıq tərəfdarıdır, sabitlik tərəfdarıdır. Necə ki, Azərbaycanda bu sabitlik var, baxmayaraq ki, Ermənistan tərəfindən Azərbaycan əraziləri işğala məruz qalıb və biz tezliklə arzu edirik ki, Ermənistan da Cənubi Qafqazın 3 dövlətdən biri olaraq nəhayət ki, bu işğalçılıq və terrorçuluq əməllərinə son qoysun. Hörmətli tamaşaçılar, beləliklə də biz həftənin ən mühüm hadisələri ətrafında bugün millət vəkilləri Rasim Musabəyov və İlman Nəsirovla birlikdə müzakirə apardıq. Sağ olun, növbəti görüşədək.